Mən uşaq olanda bir ağac əkdim. Dibinə su töküb nazını çəkdim. Ağac da böyüyüb qol-buda qatdı. Yarpağı atlasdı, meyvəsi dadlı. İllər yavaş-yavaş sürdü atını. Apardı ömrümü gözəl çağını. Bir vaxtlar əkdiyim otut ağacı indi xatırladır uşaqlığımı. Torpaqdan güc alıb ucalır göyə, tökür yarpağını payız gələndə. Mən yaşad oluram illərdən ilə, osa hər il cavanlaşır bahar gələndə. Anlaya bilmirəm niyə, ana təbiətin bu səxavəti nə üçün bir dəfə verilir bizə? Ne üçün ötən günlər dönmür geriyə? Doğrusu, həyatın düzəni çox qəribədir. Dünya başdan başa sirli aləmdir. Sanki ömrümüz də bir an kimidir. Bugünkü əməlim sabah tarixdir.